Salam, hörmətli Cevahir oyun iştirakçısı. İlk öncə sizə oyunumuzda iştirak etdiyinizə görə təşəkkür edirik. Bildiyiniz kimi, adi istifadəçilərə gün ərzində 10 sual, silver istifadəçilərə isə 11 sual təqdim olunur. Beləliklə, silver istifadəçilər gün ərzində maksimum 1650 xal, siz isə 1500 xal toplaya bilərsiniz. Nəticədə həftənin və ayın oyunlarında adi və silver istifadəçilər arasında xal fərqi təbii olaraq daha çox olur. Əgər siz də oyunda 11 suala cavab verib nisbətən çox xal toplamaq istəyirsinizsə, cevahir istifadəsi kartı əldə edin. Bu karta sahib olan hər kəs avtomatik olaraq silver istifadəsi statusuna keçir və 11 sual cavablandırır. Bundan əlavə, kart sahiblərinə partnyorlarımız tərəfindən xüsusi endirimlər təqdim olunur. İstifadəçi kartı və endirimlər haqqda ətraflı məlumatı cevahir.com saytından əldə edə bilərsiniz.